Sabahdan Bakı, Sumqayıt, Gəncə, Şəki şəhərləri və Abşeron rayonunda yerləşən dövlət və özəl məktəbə qədər təhsil müəssisələri ənənəvi qaydada fəaliyyətini davam etdirəcək. Bakıda fəaliyyət göstərən bağçalardan Qafqaz İnfoya daxil olan məlumata görə sözü gedən müəssisələrə sabahdan işə davam etmələri ilə bağlı tapşırıq verilib. Qeyd edək ki, aprelin 5-dən bağçaların bağlanacağı ilə bağlı rəsmi məlumat yayılsa da, Təhsil Naziri Emin Əmrullayev canlı yayımda Bakı, Abşeron, Sumqayıt, Gəncə, Şəkidə bağçaların ənənəvi şəkildə fəaliyyətini davam etdirəcəyini vurğulamışdı. Bir qədər əvvəl isə Təhsil Nazirliyinin mətbuat xidmətinin rəhbəri Cəsarət Valixov qeyd edib ki, bağçalarla bağlı qısa müddət ərzində təfərrüat tam aydın olacaq. Bakı Şəhər Məktəbə qədər təhsil müəssisələri və Uşaq Evləri İdarəsindən Qafqaz İnfoya verilən məlumata görə Bakı şəhərindəki dövlət məktəbə qədər təhsil müəssisələrinin fəaliyyəti davam edir. Bağçalarda çalışan işçi heyətin qısa müddət ərzində tam tərkibdə peyvənd olunması ilə bağlı tapşırıq verilib.